كأفضل ما صليت وباركت وترحمت على إبراهيم وآل إبراهيم. Ailəsinə ağır 200 verir. Bu qardaşımız Tural Əbdüloğlu. Həşimli Tural Əbdüloğlu. Allah rəhmət eləsin. Vətən sağ olsun. Damış ağaçlarımızın. Dəvətlidir. Allah hamıza razı olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Ateş! Öldür! Ateş! Öldür! Ateş! Allah canı şəhidlərimizə rəhmət eləsin. Mənim oğlum heç birindən artıq deyil. Mən fəxr edirəm ki, elə bir gündə oğlum özünü necə deyim, təsdiq edib ki, bir vətən övladı kimi özünü göstərib ki, bizim başımızı üzə edib, hər kim olsa sevinər. Vətən sağ olsun. Əlbəttə, vətən sağ olsun. Kədərimiz də var, qürurumuz da var.